əməliyyatı kifayət qədər aktivdir. Hətta müəyyən qədər onun xarici görüşləri də var. Təsadüfü deyil ki, Amerikanın Azərbaycandakı keçmiş səfiri Richard Kozlarış da onun həbsi ilə bağlı münasibət bildirib. Bu, aydın şəkildə qurama bir işdir. Hərəyə bir torba tikirlər. Əbülfəz Sadıq Bəyli üçün isə tamamilə heç bir əhəmiyyət olmayan, bir neçə bundan əvvəl bankda baş vermiş hansısa maşın ticarəti ilə bağlı ki, Azərbaycanda minlərlə bu cür hadisələr var. Onunla bağlı heç bir əsası olmadan bir cinayət işi uydurublar və həbs atıblar. Sırf siyasi səbəblərlə bağlıdır. Onun həbsi Müsavat Partiyasının Gənclər Təşkilatının sədri olmasına görədir deyə bizim əminliyimiz var. Məhkəmədən nəsə gözləyirsiniz? Məhkəmədən ümumiyyətlə nəsə gözləmək yersizdir. Azərbaycan məhkəmələrindən nə gözləmək mümkündür? Yəni, sifariş verilib prokurorluğa, prokurorluq torbanı tikib, məhkəmənin işi o torbanın ağzını büzməkdir. Əgər hansısa formada göstəriş gəlsə ki, ehtiyac yoxdur torbanın ağzını büzməyə, bu mində bir təsadüf ola bilər, nadirən biz elə şeyləri yaşayırıq. Qalan bütün hallarda göstəriş gəlib və o göstərişə əsasən də məhkəmə torbanın ağzını büzəcək. Təəssüflər olsun ki, bizim dostumuz bu siyasi məhbus həyatını yaşamalı olacaq digər dostlarımız kimi. Əslində, faktiki olaraq əldən çıxmaqda olan Dağlıq Qarabağ problemi ilə məşğul olmaq əvəzinə, ölkəni bürüyən korrupsiyaya qarşı mübarizə aparmaq əvəzinə daxildə düşmən axtarır. Azərbaycanda olan siyasi qüvvələrə qarşı, Müsavat Partiyasına qarşı, digər siyasi partiyalara qarşı, fəallara qarşı mübarizə aparır. Azərbaycan hakimiyyətinin mübarizəsi demokratiyaya qarşıdır, azadlığa qarşıdır. Azərbaycan xalqının bərabər imkanlar yaradılması tələblərinə qarşıdır. Azərbaycan hakimiyyətinin mübarizəsi öz xalqına qarşı yönəlib və bu mübarizə təbii ki, Azərbaycan cəmiyyətinə çox ağır zərbələr vurur, Azərbaycan dövlətini geriyə salır. Müsavat Partiyası olaraq biz bu pozuntulara, bu əyintilərə qarşı sona dək mübarizə aparacağıq. Əlfəz Sadıq Bəylinin, digər siyasi məhbusların hamısının azadlığa çıxmasına da, Azərbaycanda xalqın iradəsi ilə hakimiyyət strukturlarının formalaşmasına da, Qarabağ problemi də daxil olmaqla bütün problemlərimizin həllinə nail olacağıq. Bunun uğrunda mübarizəmizi davam etdiririk və əminliklə deyirəm ki, Azərbaycan xalqı bu mübarizədə bizə dəstək verəcək. Çünki Azərbaycan xalqı hakimiyyətin apardığı bu siyasətdən narazıdır. Bu sadəcə zaman məsələsidir. Ancaq hakimiyyətin zamanı bu məsələlərlə bağlı çox daralıb və düşünürəm ki, çox yaxın zamanlarda Azərbaycan xalqı öz iradəsini nümayiş etdirəcəkdir. Əbülfəz bəyin həbsinə, yəni ümumi olaraq münasibət bildirmək belə, yəni belə ifadə edərdim mövcud vəziyyəti ki, bir mənalı siyasi sifarişdir, bir mənalı siyasi qərardır. Kimin nə deməyindən asılı olmayaraq. Bildiyiniz kimi bir il bundan qabaq cinayət məcəlləsinin liberallaşması ilə bağlı Azərbaycan Respublikasının prezidentinin hətta bir sərəncamı var idi. Həmin o sərəncam əsasən 178-ci maddə ilə həbsin və təşə 178-ci maddəyə görə Cinayət Məcəlləsində olan 400-ə yaxın maddənin liberallaşdırılması maddəsi var idi. 178-ci maddə ilə bağlı, 320-ci maddə ilə bağlı, hətta maliyyə gərməsi ilə cəzadan azad olmaq hüququ var. Əbülfəz bəyin isə bu hətta istintaq müddəti altında həbs olunması, 3 ay müddətində həbs edilməsi bir mənalı olaraq bu məsələnin siyasi olduğunu deməyə əsas verir. Təsəvvür edin ki, məhkəmə ekspertiziyasının verdiyi rəy var, həmin o arayışla bağlı. Ki, bu bank tərəfindən verilib, bu orijinaldır, möhür orijinaldır, blank, firmanlı blank, banka məxsusdur. Belə olan halda bankın əməkdaşını axtarıb tapıb tutmağı vəzinə Müsavat Partiyasının Gənlər Təşkilatının sədrini Əbülfəz Sadıq Bəylini həbs ediblər. Hanı o arayışı verən, hanı o möhürü vuran, hanı o möhür kimdə olubdur həmin o şəxs. Yəni, bu prosesi sıfırdan araşdırdıqda birinci həbs olunması adam varsa, o da bankın məsul şəxsləridir. Adam gedib kreditini ödəyib, təmizlik çağız alıb, aparlamın təmizlik çağızını da verib Respublikası qayıya, Respublika Dövlət Yol Polisi İdarəsinə. Yəni, burada bir fəz bəyənin suçu nədir? Kreditini ödəyib, təmizlik çağızını alıbdır. Bir mənalı olaraq onun siyasi fəaliyyəti ilə bağlıdır və Facebook sosial şəbəkəsində yazdığı sərt statuslarla bağlıdır. Qətiyyətlə partiya olaraq, Gələcək Azərbaycan Partiyası olaraq biz həbsi pisləyirik. Qeyri-şərtsiz, nəinki istintaq müddətində azad olunmasını, ümumiyyətlə Əbülfəz Sadıq Bəyliyə qarşı açılmış cinayət işinə xitam verilməsini həm Daxili İşlər Nazirliyindən, həm bu işi araşdıran digər hüquq mühafizə orqanlarından
Yəni başda da İlham Əliyev olmaqla tələb edirik. Yəni birbaşa siyasi sifarişdir. Məhkəmədən gözləntiniz nədir? Artıq mən istintaq müddəti zamanı Əbülfəz Sadıq bəylinin həbs edilməsini bəyək fəad elədiyim kimi siyasi sifariş hesab edirəm. Və siyasi sifariş varsa məhkəmədən bir gözləntiyə dəyməz. Yəni adam 3 ayı hətta istintaq altında olsa belə sərbəst şəkildə mütəmadi olaraq çağırışlara gedib 3-4 dəfə ifadə verib, heç bir çağırışdan yayınmayıb. Belə intizamlı bir vətəndaşın hətta istintaq müddətində həbs edilməsi qərəzdən xəbər verir və qərəzli verilmiş məhkəmə qərarından da mən apellyasiyadan da yəni normal bir qərar gözləmirəm. Ağız bəy, Əbülfəz bəyin bəraət alması üçün əldə məhdudiyyət var mı? Necə? Əbülfəz bəyin bəraət alması üçün əldə yetərin qədər sübutlar dəlillər var mı? Sübut hökumətin elə bu hakimiyyətin özünün tabeçiliyində olan ekspertiza. Ekspertiza bəyat təşkil edirəm. Rəy verib ki, möhür orijinaldır. Bankın verdiyi Dövlət Yol Polisi İdarəsində təqdim olunan firminli blank, yəni rəsmi blank orijinaldır. Bank tərəfindən verilib. Burada Əbülfəz Sadıq bəyin nə günahı var ki, sübut elə özlərinin verdiyi ekspertiza rəyi. Yəni blank orijinaldırsa, möhür orijinaldırsa, burada Nikol Bankın rəhbərliyi birbaşa məsuliyyət daşıyır. Saxtakarlığı tamah məqsədilə banka əməkdaşları ediblər. Deməli, bu gün apellyasiya məhkəməsi deməli bizim verdiyimiz apellyasiya şikayətinə baxdı. Məhkəmənin qərarı ilə Səbər rayon məhkəməsinin Sadıqovun barəsində çıxartdığı deməli qərar qüvvədə saxlanıldı. Yəni bizim şikayətimizdən imtina olundu, rədd olundu. Amma da qərar bundan ibarətdir. Yəni həbs qəti imkan tədbiri, deməli fevral ayının 2-sinə qədər deməli onun barəsində seçilib, Əbülfəzin barəsində. Ona qədər də hal-hazırda da bizim əlavə yağın ki müəyyən fəaliyyətimiz olacaq. Bunu gələcəkdə biz taktikanı müəyyənləşdirəcək gözümüz bir yerdə. Oturub müzakirə eləyəcəyik Osman bəylə. Hansı tədbirləri görəcəyik, hansı məsələləri qaldıracaq. O gələcəyin işidir. Hal-hazırda vəziyyət bu şəkildədir. Saxlanma şəraitindən, sağlam durumundan şikayətlənmədir? Saxlanma şəraitindən indi bizə dedi, bir şikayəti var müəyyən mənada. Yəni deyir, məni telefon danışıqlarına buraxmırlar. Sonra yəni dedi, piridəç edək də, indi ona biz piridəç edirik. Yəni onunla yemək aparıblar, müəyyən pal-paltar aparıblar, onu deyir, qəbul etməyiblər. 5-ci gün deyəsən olublar da orada. Həftənin 5-ci günü qohumları gedib onunla piridəç aparmağa, həmin piridəçanı qəbul etməyiblər. Saxlanılan vaxtda ona hansı bir fiziki işgəncə falan olubmu? Yox, fiziki işgəncə olmayıb. Yəni mənim iştirakimlə də biz bir yerdə olanda da deməli heç bir təsir olmamışdı. O cümlədən özü də deyirdi ki, elə bir fiziki işgəncə və başqa şeylər olmayıb. Şikayətin Ali Məhkəməyə müraciət edəcəksən? Yox, Ali Məhkəmə şikayət qanunvericilər nəzərdə tutulmayıb şikayət edilməsi. Biz başqa deyirəm də müdafiə formaları var, ondan istifadə edəcəyik. Yəni ki, hal-hazırda bu axırıncı instansiyada, yəni həbs qəti imkan tədbirinə baxılması prosedurlarında sonuncu instansı sayılır. Bu qərardan Ali Məhkəmə şikayət etmək olmur. Bəs Avropa Məhkəməsi necə? Müzakirə edəcək. Siz nə tərdi vəziyyət? Mən hesab edirəm ki, məhkəmənin qərarı tamamilə qanunsuz və əsassızdır. Və məhkəməyə təqdim olunmuş materiallarda Əbülfəz Sadıq bəylinin barəsində həbs qəti imkan tədbiri seçmək üçün heç bir əsas yoxdur. Yəni, hətta iddiam irəli sürülsə belə, həbs qəti imkan tədbiri seçmək üçün qanunvericilikdə nəzərdə tutulan əsaslar olmalıdır. Cinayət Prosessual Məcəllə qəti imkan tədbiri və onun əsasları müəyyən edib 154-155-ci maddələrdə. Burada əsas məsələ şəxsin istintaqdan qaçıb gizlənməsi, istintaqa maneçilik törətməsidir. Və məhkəməyə təqdim olunan materialların heç birində bu əsaslar yoxdur. Maraqlı məqam ondan ibarətdir ki, bu cinayət işi 2 noyabr 2018-ci ildə başlayıb. Bundan sonra bank 6 gün sonra istintaq idarəsinə müraciət eləyib, istintaq idarəsinin özünə bank müraciət eləyib və Əbülfəz Sadıq bəyli ilə bağlı epizod üzrə cinayət işi başlanmasının zəruri olduğunu bildirir. Yəni aşkar görünür ki, birbaşa Əbülfəz Sadıq bəyliyə qarşı yönəlmiş bir istintaq hərəkəti aparılmışdır istintaq tərəfindən və qısa müddətdə də barəsində həbs qəti imkan tədbiri seçiblər. Mən müstəntiqə sual verdim ki, belə epizodlar bankda varmı bu Əbülfəz Sadıq bəyli ilə bağlı? Dedi, var. Amma bircə Əbülfəz Sadıq bəylidən bank şikayət eləyib, ona görə də cinayət işi aparır. Yəni aşkar etirafdır bu artıq ki, birbaşa Əbülfəz Sadıq bəyliyə qarşı yönəlib. Və digər məsələ ondan ibarətdir ki, indi Mir İsmail bəy müəyyən şeyləri dedi. Burada saxta sənəd hesab olunan sənəd bankın sənətidir və bankın özünün filialın möhürüdür.
tamamilə qanunu bir sənəddir, heç bir saxtakarlıq orada yoxdur. Və əgər məsuliyyət daşıyırsa, buna görə bankın əməkdaşları məsuliyyət daşımalıdır. Onlar cinayət məsuliyyətinə cəlb olunmalıdır. Təsəvvür eləyin ki, güya bank rəsmi sənəd verib ki, qanunu sənəd verib ki, 5100 manat pul silinibdir, amma keçirilməyibdir. Hansı sənəd, hansı bank işçisi hal-hazırki dövrdə özdə belə bir sənəd verər? Yəni, bu tamamilə əsassızdır. Əbülfəz bəy də bildirir ki, həmin pulu ödəyib, bank əməkdaşlarına ödəyibdir. İttiham mahiyyəti bundan ibarətdir və hesab edirəm ki, tamamilə qanunsuz və əsassız həbsdir. Təqibdir, təqibdir. Orada qısa mən əlavə edeyim. Qeyd edilən, yəni, o işin təbii siyasi fəaliyyətinə görə əsas sübut yalnız o bankın verdiyi sənəddən ibarətdir. O sənədi deyim ki, işidir, ekspertiza keçirilir və ekspertizində də ekspertizə ilə təsdiq olunur ki, həmin blank rəsmi, deməli, Nikol Bankın 6 saylı filialının rəsmi blankıdır. Bu ekspertin rəyi ilə də təsdiq olunur. Eyni zamanda orada həmin blanka vurulmuş möhür də bankın möhürüdür. O cümlədən imza da banka aid imzadır. Yəni, yalnız orada bir reyestr nömrəsinə onlar ilişirlər ki, reyestr nömrəsi. Bu reyestr nömrəsinin fərqli olması və yaxud da bankdakı hansı sənədlərin üstə düşməməsi o vətəndaşın, belə deyək ki, günahı deyil. Həmin nömrədə... Yəni, bütün bu məsələlər bankda araşdırılmalıdır. Mən də mövqə, həm şikayətdə də mən qeyd eləmişəm, həm də burada da, məhkəmədə də, həm birinci instansiyada, həm apellyasiya instansiyasında mən qeyd elədim ki, bu məsələləri siz bankda araşdırın. Əgər bankda bir qrup varsa, cənayətkar bir qrup formalaşıbsa, hansısa deyək ki, nə bilim, bu vəsait mənimsənilibsə, bunu birinci araşdırın, orada qrupları müəyyənləşdirin. Ondan sonra Əbülfəz bəyin orada, Sadıqovun orada nə kimi rolu var, nə kimi iştirakı var, doğrudan mı o cinayəti edib, etməyib. Bundan sonra bunu etmək lazım idi. Mənim əsas düşüncəm bundan ibarətdir ki, onun tez tələsik saxlanması və həbs olunması tamamilə qərəzli və qanunsuzdur. Yəni, əgər mən məhkəmədə də dedim ki, bizim əgər bir gün məhkəmə təcrübəsini götürəyün, bu ittihamlarla heç kəsi bu günləri həbs etmirlər. Əgər istintaq aparılır, əgər sübut olunarsa ki, bunun cinayəti var, məhkəmə verilər, məhkəmədə məsuliyyət müəyyənləşər. Ola bilsin, əgər hətta bu deyək ki, banka ziyan vurubsa da, ziyanı ödəyəndə onsuz da bunu həbs etmirlər. Azaldan məhrum etməklə bağlı olmayan cəza vermirlər bu günləri. Ona görə həbs özü qərəzlidir və şübhəli həbsdir. Yalnız bu yaxınlarda Facebookda baxdığınızda orada Xamaz idi də familiyası. Xamaz, bəli, bəli. Nikol Bank İdarə Heyətinin sədri idi, o olub deyəsən o şəxs. Və müsahibə verib ki, Nikol Bankda ən aşağı alınan rüşvət 50 min dollar idi. Hətta deyir ki, 5 milyon manat bir nəfər mənə pul borcluydu. Mən şikayət elədim, banka borcluydu. Deyir, mən o məsələni qaldırandan sonra məni vəzifəmdən azad elədilər. Necə olur ki, bu 5 milyon manatı banka borcu olan şəxs bəlli, alan bəlli və məsələ qaldırılanda bu adamın özün idarə heyətinin sədri vəzifəsindən azad eləyirlər. Amma hansısa 11 minə görə, hansısa o da yoxdur, mövcud deyil, ödənilibdir pul, şəxsi həbs edirlər. Yəni, aşkar görünür ki, bu represiv bir tədbirdir. 11 min ödənilib. 11 mindən 5100 manat ödənilib. 11 min deyil, orada deyim. Orada başqa bir fərqli ittiham da elə göstəriblər. Deməli, Sadıqlının dediyi ki, bunlar var idi ki, ona deyə bilər ki, sənin 8100 manat məbləğində borcun var banka, yəni son borcu. Onun da 5100 manatı əsas borcdur. 3000 manatdan yuxarısı da faiz borcu gəlib üzərinə. Yəni bankdan buna belə bir məlumat verə bilər. Orada da bunların danışıqlarında belə razılığa gəlinib ki, bu tam ödəyə bilmir. Ona deyiblər ki, tam ödə. Bu məsələn girovdan çıxardığı maşını sən yaxşı yol sənə. O deyib ki, mən tam ödəyə bilmərəm, istəsə ödəyə bilərəm bunu. Belə şəraitdə bunlar belə bir təklifə gəliblər ki, sən onda əsas borcu ödə, biz səninlə qutaraq məsələni. Ta ki faizi də istəmirik. Bundan sonra 5100 məsələsi əsas borc hesab olunur orada. Yəni, Əbülfəz bəyin dediyi bundan, ifadəsi bundan ibarətdir. O da həmin 5100 manatı banka ödədikdən sonra orada bankda həmin sənədi ona veriblər. Yəni, ifadə bizim mövqeyimiz və Əbülfəz bəyin dediyi söz bundan ibarətdir. Yəni, məsələ belədir. Onların tələb etdikləri o tam məbləq ödənsə necə Əbülfəz bəyi azadlığa buraxmaq olar? Təbii buraxılmalıdır. Onun saxlanması qeyri-mümkündür. Yəni, biz onu deyirik ki, həbs ümumiyyətlə əsasızdır da, belə cinayətlərə görə, hətta cinayət olsa da belə, həbs olunmur. Qaldı orada 320.2-ci maddə var, mən məhkəmədə də söylədim. Həmin maddənin bir ay ömrü var. Yəni, əgər cinayət törədmiş olsaydı belə, rəsmi sənədlərdən, saxta sənədlərdən istifadə etmək gedirdə, bunun adı bundan ibarətdir. Əgər o sənəd saxta olsa da belə, yanvar ayının 13-də, 2017-ci ildə, 2 il
məsuliyyətə cəlb etmə müddəti deyirlər. Qanunvericilikdə belə bir şey var. 2 il keçəndən sonra əgər məsuliyyətə cəlb olunmayıbsa, həmin ittiham aradan qalxır. Yəni həmin şəxsi məsuliyyətə cəlb etmək olmaz. Yəni yanvar ayının 13-dən sonra 320.2-ci maddə Əbülfəz bəyin ittihamından çıxarılacaq onsuz da. Qalacaq yalnız 178. 178-ci maddədə alternativ cəzalar var. Yəni o qanunvericilikdə dəyişiklik oldu keçən illərə. Orada cəzalar azaldılıb. Orada alternativ cəza var, cərimə var, azadlığın məhdudlaşdırılması var. Ən sonda gəlir 2 ildən 5 ilə qədər azadlıqdan məhrum etmə. Aydındır mənim fikrim? Hökm deyil, bu qərardır hələ ki. Hökm təbii sonda olur, hələ ki qərardır. Hələ istintaq gedir, qərardır, həbs qərardır. Qərarı biz əsassız hesab edirik. Təbii ki razılaşmırıq. Hesab edirik ki qanunsuzdur, əsassızdır. Yəni belə olmamalıdır əslində. Olmamalıdır.